Suraxanı rayon sakini İntiqam Mustafayev bronxial asma xəstəsidir. Özünün dediyinə görə artıq 30 ilə yaxındır ki, bu xəstəliklə ömür sürür. Bu illər ərzində müxtəlif dərmanlar, aerozollar onun təmirsiz evinə daxil olan məhsullar arasında həmişə birinci yerdə olub. İntiqam Mustafayevin nəfəs almaqda çətinlik çəkdiyini elə müsahibə zamanı ilk baxışdan da hiss edə bilirdik. Müsahibimiz deyir ki, 2014-cü ildə ikinci qrup əlil kimi qeydiyyata alındıqdan sonra aldığı pensiyanın hesabına maddi vəziyyəti az da olsa düzəlib. Amma bu ilin may ayında həmin pensiyanın qəfildən dayandırılması vəziyyəti yenidən pisə doğru dəyişib. Şikayətçi deyir ki, pensiyasının kəsilmə səbəbləri arasında stasionar müalicə günlərinin az olması göstərilib. O isə bu səbəblə razılaşmaq istəmir. May ayında qurtarmışdı. Mən də vaxtı qurtarmışdı. İndi göndərmişik. İndi gəlib ki, ged tezdən mayın olun. Tezdən gəlib xəstəxanada yatmalısınız. Bu xəstəxanada mən gəlib yatmalım, mən də keçib gedəcək bu. Bu sağalansa deyib sağaldım da mən. Amma bu mənə əziyyət 30 ildir bunu əziyyətə çəkirəm. Deyir şəkərdir, oldu sağalandı. Bu sağalansa bunu sağaldım mən də. Məsələni cavabdeh qurum olan Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə dəqiqləşdirmək qərarına gəldik. Qurumdan aldığımız cavab yəqin ki, şikayətçimizi də sevindirəcək. Mustafayev İntiqam Süleymanoğluna dair Bakı 24 nömrəli Birləşmiş Şəhər Xəstəxanası tərəfindən elektron sistemə daxil edilən göndərişdə ekspertiza üçün vacib sayılan tənəffüs çatışmazlığının dərəcəsi ümumiyyətlə qeyd edilməyib. Bəlğəmin analizi tam aparılmayıb. Bundan başqa vətəndaşın 2014-cü ildə cəmi 13 gün, 7 il sonra isə 2021-ci ildə cəmi 9 gün stasionar müalicə alması barədə göndərişdə məlumat qeyd edilib. Bu müddət ümumiyyətlə xəstəliyin xarakteri nəzərə alınaraq yetər hesab edilmir. Buna baxmayaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən vətəndaşla bugün əlaqə saxlanılıb, onun əlilliyinin bərpa edilməsi məqsədi ilə agentliyə əyani müayinəyə dəvət edilib. Vətəndaş əyani müayinə olunacaq və əlilliyinin bərpa edilməsi istiqamətində müvafiq addımlar atılacaq. Pensiyası bərpa olan İntiqam Mustafayeva can sağlığı və eyni zamanda tibb müəssisələrindən bu dərəcədə naqüman olmamağı arzulayırıq.